Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Bakıda məktəblilərin qeyri-etik görüntüleriyle bağlı cinayet işi açılıb. Rusadas haber verir ki, bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin rəisi İlşad Hacıyev bildirib. Əməldə xulqanlıq cinayetinin tərkib əlamətləri olduğuna görə fakt üzrə cinayet işi qaldırıldı. İstintak hərəkətləri davam etdirilir. Daxili İşlər Nazirliyinin rəsmisi vurğulayıb. Qeyd edək ki, paytaxtda yerləşən 156 nömrəli tam orta məktəbin 11-ci sinif şagirdi məktəbdən kənarda 2023-cü ildə 9-cu sinifdən məzun olunmuş qıza qarşı uyğunsuz hərəkətlər edərək videoya çəkib.